sama kuin kadun pimentuna. Konseptualizmin xas özəlliklərlə çəkilən və 2017-ci ilin Qızıl Palma budağına əldə edən Özlendin bu gözəl və müzakirəsi saatlar ala biləcək filminin əsas mövzusunun sloganı məhz budur. Filmdə müasir incəsənət və onun paradoksallığı İsveç, bütövlükdə Avropa insanının, xüsusilə elit təbəqənin gündəlik davranışlarının təzadları ilə paralel xırdalanır. Kim viera por un santo seri Kir ya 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 tu mi cosa tu tu sin pa ti que tu ramba ti pa tu riego creo tu que sa tu que a tu vi si perere tu mi pa pa so cu que pa so pa tu ti su ramba. Başdan demək lazımdır ki, filmdə demək olar ki, son dövrün bütün trend mövzularına toxunulur. Bəzi kino tənqidçiləri bunu film üçün yaxşı, bəziləri isə mənfi xarakterizə edirlər. Bütövlükdə isə filmdəki mövzu zənciri heç də bir-birinə uymayan halqalardan ibarət deyil. Əksinə, bir-biri ilə əlaqəli, eyni tonlu mövzulardır ki, bu da filmin axıcılığını pozmur, hətta film bütövlükdə bu mövzuları qanadı altına ala bilir. Şəxsi həyatı belə yolunda olmayan Glamour Muzey kuratorunun həyat lenti bizi medianın trendləşdirmə vasitələri, Avropa insanının güvən hissi, terror və mühacirət, haqsızlıq, ona qarşı mübarizədəki limit, ictimai münasibətlər və onun qüsurlarına ekskursiya etməyə vadar edir. Elit təbəqənin yaratdığı sənətə və davranışlarına qəhqəhə çəkərək gülən film ölkəmizin elit təbəqə sənət yaradanları üçün də aktualdır. Müasir incəsənət və onu təqdim edənlər bu ekran işində gülüş hədəfinə çevrilir və hətta bayağı formada təhqir edilir. Bəhbəhlə muzeydə sərgilənən qum təpələrinin səhvən süpürülməsi və Kristianın tapdığı çıxış yolu müasir incəsənət və onun mahiyyətinə vurğu eləyərək ona həqiqi yerini göstərir. Filmin açılış səhnələrindən birində, müsahibə səhnəsində verilən sual film boyu aktual qala bilir. Çantanı buradan götürüb muzeyə qoysaq, bu onu sənət əsəri edəcəyimi? Müsahibə zamanı saytda bir sərsəmləməni Kristiana oxuyaraq açıqlamasını istəyən jurnalist bununla da gözünü döyən Glamour Muzey kuratorunun obrazını bizim üçün elə 5-ci dəqiqədə açır. İlk səhnələrdən biri yerdə 4-4 ölçüdə kvadrat çəkmək üçün möhtəşəm bir abidənin yerlə bir edilməsi filmin ana xəttini açmaq üçün ideal başlanğıc nöqtəsidir. Abidə o qədər etinasızlıqla yerindən götürülür ki, reflektiv olaraq beyində bu sual canlanır. Görəsən bir kvadrata görə buna dəyərdimi? Bütün film boyu insanlara güvənməkdən çəkinən baş qəhrəmanın qızları ilə etdiyi güvən imtihanı, prezervativdəki spermadan istifadə ediləcəyindən qorxaraq onu əlində saxlaması da təqdimatlar reallığın təzadını göstərir. Ümumilikdə film haqda danışılası ən vacib məqam onun paradokslarla zənginliyidir. İnsanlara güvən, yardımlaşma kimi ideyalarla zəngin elit təbəqə sənətinə qarşılıq kimi dilənçilər, etinasız yanaşılan yardım təşkilatları, seks münasibətlərindəki etibarsızlıq qoyulur. Paradoksal situasiyalar qara yumor üçün ideal fənddir, amma o da görünür ki, kvadratın bütün səhnələri olduqca açıq, hətta banal təzadlar üzərində qurulub. Bu banallığı Özlendin bilərəkdən seçdiyini də vurğulamaq lazımdır. Film barədə verdiyi müsahibələrin birində o deyir. Bim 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 bim
aman aman bil bil duam gondri teri bazan bitim bitim binden bir vetane din sahibi babu bu bin niye bakozumu.